Sosyal şəbəkələrdə vətən müharibəsində iştirak etmiş daha bir qazinin ciddi müalicəyə ehtiyac olunduğu barədə video görüntülər yayılır. Söhbət Ağdaş rayon Ovuşlu kəndində yaşayan 1995-ci il təvəllüdlü Tarverdiyev Şahmar Şabanoğlundan gedir. Görüntülərdə qazinin psixoloji vəziyyətinin yerində olmadığı əks olunub. Yayılan videodan sonra Baku TV qazinin ailəsiylə görüşüb. Onun son durumu ilə bağlı açıqlama verən Şahmar Tarverdiyevin valideynləri oğullarının psixoloji vəziyyətinə görə günün əksər saatlarında şiddətli sarsıntı keçirdiyini bildirib. Dekabrın 31-də elə bir yanında bomba partlayıbdı. Bombanın yeli beyninə gedib. Qan gəlib, sonra qan dayanıb, beynində qalıb qan. O da verib beyninə tormuzlanma dəlili kimi. İki dəfə papalin aparmışıq. Bir dəfə Mingəçevir aparmışıq. Nə bilim mən, Maştağaya. Vayankumat dedi ki, mən əlimlə heç nə gəlmir, götürün Vayankumata, Maştağaya aparın, apardıq. Maştağada da hancarı iynə vurdularsa iki qılçasını topal elədilər, skori gətdi. İnsanı qara görür, hücum eləyir, yürür ki, elə bilir ermənidir. Biz onu tutan da qışqırır ki, qardaşlar qoymayın, mənə əsir götürdülər. Mən dözə bilmirəm, Ataya, dözə bilmirəm. Balaca qardaşım, onun qonşuda yatırıram gecə. Bəli, onu heç görməyə göz yox. Tutan kimi qardaş atılır üstünə, ata gəl, kömək elə. Mən onun bir qolunu saxlayam. Ana qılçaların üstünə yıxılır, o da saxlayam. Hələ bu kömək eləsə, saxlayır. Elə olub ki, yeznəsini gətirmişəm, bir ay yanında saxlayır. Elə yer olub ki, bir ay ağdaşı kirədə saxlatmışam. Həmən uşağı. Nə eləyibsə elə gəlib 200 manat verib, heç 200 manatı o uşaq oradan alıb, heç onun 200 manatı elə Bakıya bir dəfə gedib gəlmək yol polisi. Hamısı elə deyir ki, əbi kömək eləyəcək, heç kəsə nə kömək eləmədin. Özümün elə biraz qoyunum var idi, onu da satdım. İcra deyir, vayınqumat, vayınqumat deyir ki, hara istəyirsən, ala, apar. Rayon İcra Hakimiyyətinin nəzarəti ilə Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Ağdaş rayon şöbəsi tərəfindən Şahmar Tarverdiyevin Papalın qospitalına göndərilməsi təmin edilmişdir. O, eyni zamanda Bakı şəhərində Türk psixoloqlarının qəbulunda olmuş, lazımı köməkliklər göstərilmişdir. Şahmar Tarverdiyev rayon icra hakimiyyəti tərəfindən həmçə diqqət mərkəzində saxlanılmış, mümkün olan tədbirlər həyata keçirilmişdir. Yayılan video görüntülərdən sonra Qazi Şahmar Tarverdiyev müalicə üçün Bakıya gətirilib. O, Maştağada yerləşən bir nömrəli psixiatriya xəstəxanasına yerləşdirilib.